31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı münasibəti ilə Naftalanda bayram tədbiri təşkil olunub. Əlamətdar bayram münasibəti ilə təbriklər səsləndirilib. Dünya Azərbaycanlılarının Həmrəyliyi Gününün təsis edilməsinin görkəmli siyasi və dövlət xadimi Ulu Öndər Heydər Əliyevin adı ilə bağlı olduğu vurğulanıb. Həmrəylik günü milli birlik, Azərbaycana məhəbbət, milli mənəvi dəyərlərimizə hörmətin təcəssüsü kimi dəyərləndirilib. Əsası ümumili lider tərəfindən qoyulan xalqımızın inkişaf yolu bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyinə diqqət çəkilib. Yola salmağa hazırlaşdığımız tarixi il Heydər Əliyev ili 30 illik işğaldan sonra Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin təmin edildiyi il kimi xalqımızın tarixinə əbədi olaraq qızıl hərflərlə yazıldığı bildirilib. Tədbir mədəniyyət və incəsənət xadimlərinin rəngarəng ifaları ilə müşayiət olunan konsert proqramı ilə davam edib. Sonda Şaxta Baba və Qarqız tədbirdə iştirak edən uşaqlara bayram hədiyələri təqdim ediblər. Tədbir Naftalan Şəhər İcra Hakimiyyətinin və Gəncə Daşkəsən Regional Mədəniyyət İdarəsinin birgə təşkilatçılığı ilə keçirilib.